Prezident İlham Əliyev Qarabağın Fransanın Nant komandası üzərindəki qələbəsi ilə bağlı paylaşım edib. Sosial şəbəkə hesabında paylaşım edən dövlət başçısı Qarabağ Azərbaycan, Nant Fransa 3-0 darmadağın Qarabağ Azərbaycandır yazıb. Prezident İlham Əliyevin paylaşımına klubun baş məşqçisi Qurban Qurbanovun da reaksiyası özünü çox gözlətməyib. Prezident bir daha Qarabağ Azərbaycan, Nant 3-0 darmadağın Qarabağ Azərbaycandır. Qarabağ Azərbaycandır. Qeyd edək ki, Qarabağ Bakıda UEFA Avropa Liqasının qrup mərhələsində Fransanın Nant klubu ilə üz-üzə gəlib. Rəqibini 3-0 hesabı ilə məğlub edən Qarabağ qrup mərhələsində ilk qələbəsini qazanıb.